إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله، أما بعد. Əl-Vaciz kitabını oxumağı davam etdiririk. Və başlamazdan əvvəl keçən mövzuda götürdük necasətlər haqqında və Şeyx Hafizəullah 8 növ özü özlüyündə nəcis olan şeyləri qeyd elədi və bundan sonra əlavə fayda olaraq götürmək olar ki, və bəzi şeylər vardır ki, onların nəcis olmasında ixtilaf vardır. Onlardan birinci donuz ətidir. Donuz ətidir. Bu da elm əhlinin ittifaqına görə və bir də Ənam surəsi 145-ci ayənin açıq dəlalətinə görə o da murdardır, nəcisdir. Və həmçinin bura aiddir su'ru sibə və dəvab, yəni vəhşi heyvanların. Və bir də əti yeyilməyən heyvanların qalıqları, yəni su'ru nə deməkdir ərəb dilində? Məbəq yefil inəy bə'də şurb. İçdikdən sonra qabda qalan suya su'r deyilir. Və bunun da nəcasətinə dəlalət edən Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşulur ki, su haqqında, yəni səhrada olan su haqqında, hansı ki ora vəhşi heyvanlar və əti yeyilməyən heyvanlar, belə heyvanlar gəlir, onu sudan içirlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İzə kənəl məv qullətəyni ləm yəhmil xəbəth. Əgər su iki qullə olarsa, özündə xəbəs, yəni nəcasət daşımır. Yəni qullə də təqribən 200 litrdir. Və bu da ona dəlat edir ki, qalıqlar, yəni heyvan su içdikdən sonra yerdə qalan qalıq nəcis sayılır. Və həmçinin içki, yəni bir çox elm əhli, hətta 4 imam onun nəcis olması görüşündədir. Və Şeyx İslam İbn Teymiyyə rəhiməllah da onun da görüşü budur. Amma bir çox müasir alimlər onun pak olmağı görüşündədir. Yəni içki haramdır, amma nəcis deyildir. Və Şeyx də, Şeyx Abdülaziz Bədəvi Hafizahullah da onun nəcis olmaması görüşündədir və daha yaxın olan da elə budur, doğrusunu Allah bilir. Sonra insan qanı, əti yeyilən heyvanların qanı və həmçində bunun da nəcis olmasını bir çox elm əhlindən deyən olmuşdur. Hətta bəzilər bu barədə icma hekayət etmişlər, nəql etmişlər. Bəziləri isə onun nəcis olmadığı, pak olduğu görüşündədir. Dəlil olmadığına görə və zəif icma zəif olduğuna görə və həmçinin onun paklığına, yəni qanın, insan qanının və əti yeyilən heyvanların qanının pak olmasına dəlalət edən naslara qarşı olduğuna görə. Və həmçinin bura aiddir əl-məni, mənidir və bəzi elm əhli onun nəcis olduğu görüşündədir və daha yaxın olan odur ki, o nəcis deyildir və bu barədə əsərlər vardır, onun pak olması haqqında əsərlər vardır. Və həmçinin bura aiddir əti yeyilməyən heyvanların əti. Və onlara haqqında bəzi dəlillər, hədislər gəlmişdir ki,
onun nəcis olmasını bildirir və bəzi dəlillər isə pak olmasını. Və həmçinin bura aiddir insanın qusduğu. Bəzi alimlər qusuntunun nəcis olmasını demişlər və buna dəlil yoxdur və daha yaxın olan odur ki, əslə qaytararaq nəcis deyildir. Və həmçinin bura aiddir rutubətü fərcil mar'a, yəni qadının fərcindən ifraz olunan rutubət. Yaş rutubət və daha yaxın olan odur ki, bu nəcis deyildir. Lakin onunla məzi arasında fərq vardır. Yəni, məzi nəcisdir və necə deyilir, rutubət-i farcil mar'a nəcis deyildir. Və bundan başqa da yəni, fəqihlərin qeyd elədiyi məsələlər vardır. Lakin onun nəcasit olmasına dəlil yoxdur. Və ikinci fayda olaraq götürə bilərik ki, nə üçün fəqihlər, yəni özü nəcis olan şeylər haqqında belə uzun-uzad danışırlar? Cavab da belədir ki, ondan çəkinmək üçün namaz əsnasında bədən, paltar və həmçinin namaz qılan yeri ondan uzaq tutmaq üçün. İkinci, onun alış-verişini etməmək üçün. Onun alış-verişindən çəkinmək üçün. Çünki hər bir nəcis haramdır və hər bir haramda almaq, satmaq olmaz. Və üçüncü isə bizim dinimiz paklıq dinidir, təmizlik dinidir və insan nəcasətə toxunmamalıdır hər hansı bir halda ehtiyac olmadan. Və üçüncü fayda isə nəcasət olan bir şeydən hər hansı bir halda o bağışlanır mı? Cavab belədir ki, bunun qaydası olaraq bəli, qayda belədir ki, məşəqqət olanda, ondan çəkinmək mümkün olmayanda, yəni o artıq bağışlanır və buna da dəlalət edir Peyğəmbər sallallahu aleyhi və səlləmin pişik barəsində dediyi söz, İnnə həlisid bi nəcis, yəni o nəcis deyildir, o sizin aranızda dolaşanlardandır. Və burada Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü, sizin aranızda dolaşanlardandır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm onun paklığı üçün ondan çəkinməyin çətin olduğunu səbəb gətirmişdir. Və həmçində İbn Teymiyyə rəhiməllah da bunu dəlil gətirmişdir. Dördüncü isə yəni bir şeyin nəcasət olması ilə dəstəmazın pozulması hükmü arasında bağlılıq yoxdur. Belə ki, ola bilər bir şey dəstəmazı pozan şeylərdəndir, amma nəcis deyil. Məsələn, dəvə ətini yemək. Dəvə əti təmizdir, yeyilir, amma nəcis deyildir. Və həmçinin insandan məninin çıxması nəcis deyildir, amma qusul vacib edir. Lə ələqətə bi kum naqdan il vudu. Yəni, onun nəcis olması ilə dəstəmaz pozması arasında bir yəni, əlaqə yoxdur. Yəni, kim ölünü daşıyarsa, onun dəstəmaz pozulmur. Və həmçinin kim nəcasətə toxunarsa, onun dəstəmazı pozulmur. Yəni, bunu ona görə qeyd edirik ki, yəni, bəzi insanlar yəni, elə düşünür ki, nəcasətə toxunarkən dəstəmaz yəni pozulur, yəni fikrindədirlər, zənnindədirlər və bunu aradan qaldırmaq üçün. Və bundan sonra yəni mövzuya başlayırıq. Yəni müəllif Hafizəullah gətirir ki, keyfiyyəti tatxiri necəsə. Necasəti, yəni murdar şeyləri təmizləməyin yolu. Və buyurur ki, İ'ləm ənnə şəri'a əlləzi arrafənə kovnə həzihil ayn necisə av mütənəccisə arrafənə aydan keyfiyyətə tatxiriyə. Yəni, bil ki, şəri, yəni bu şəri deyildir, amma Allah-u Teala. Yəni, Allah-u Teala
Yəni bir şeyin özünün nəcis olduğunu və yaxud nəcasətləndiyini, yəni bir şey öz-özlüyündə nəcasətdir. Bu aynun nəcisə deyilir. Və bir də mütənəccisə özü nəcis deyil, amma ona nəcis olan bir şey toxunaraq, düşərək artıq nəcis olub. Və ondan təmizlənməyin yolunu da bizə öyrətmişdir. Arrafana aydan keyfiyyətə tathirihə. Vəl-vacib aleyna ittiba'u qavlihi və imtithalu əmrihi. Və bizim üzərimizə düşən vacib olan da odur ki, onun sözünə tabi olmaq, onun əmrini yerinə yetirmək. Fəmə varədə fihi əl-qəslu hətta lə yəbqa minhu ləvnun və lə rihun və lə ta'mun kənə zəlikə huvə tathiruhu. Əgər bir şey barəsində onun yuyulması gəlibsə, yəni o dərəcədə ki, artıq rəng qalmamalı, onun qoxusu qalmamalı və dadı qalmamalı, deməli, onun təmizlənmə yolu belədir. Yəni, o dərəcədə yuyulmalıdır ki, yəni, bu şeylərdən biri qalmamalıdır. وَمَا وَرَدَ فِيهِ أَصَّبُّ اَوْ الرَّشُّ اَوْ الْحَدِّ اَوْ الْمَسْحَ عَلَى الْأَرْضِ اَوْ مُجَرَّدُ مَشِّ فِي أَرْضٍ طَاهِرَ كَانَ ذَٰلِكَ هُوَ تَطْهِيرُهُ. Və həmçinin nəyin isə təmizlənməsi üçün su tökmək, su çiləmək, qaşınmaq, yerə sürtmək, yaxud təmiz torpağın üzərində gəzmək deyilibsə, demək təmizlənmə də belə olmalıdır. Yəni, bunun təmizlənmə qaydası yolu belədir. وَعَلَمْ أَنَّ الْمَاءَ هُوَ الْأَصْلُ فِي تَطْهِيرِ النَّجَاسَةِ. Və bil ki, nəcasətlərdən təmizlənmək məsələsində su əsas maddədir. Yəni, murdar şeylərin təmizlənməsi üçün istifadə olunan əsas maddə sudur. لِوَصْفِ الشَّارِعِ لَهُ بِقَوْلِهِ خَلَقَ اللَّهُ الْمَاءَ طَهُورًا. Yəni, Allah-u Teala suyu pak olaraq yaratdığı üçün və adlandırdığı üçün. فَلَا يُعْدَلُ إِلَى غَيْرِهِ إِلَّا إِذَا ثَبَتَ ذَٰلِكَ عَنِ الشَّارِعِ. Murdar şeylərin təmizlənməsi üçün şəriət sudan əlavə bir vasitə qeyd etməmişdirsə, o zaman su ilə təmizləmək lazımdır. Və illə fələ, yoxsa yox. Əgər başqa bir şey dəlil olaraq gəlməyibsə təmizlənmək üçün sudan əlavə, onda sudan başqası ilə təmizlənməməlidir. Əgər dəlil gəlibsə, deməli, olar. Liyənəhu udulu anil məlumi kovnuhu tahuran ilə mələm yu'ləm kovnuhu tahura. Və zəlikə xuruc əmmə təqtadihi əl-məsəlik əl-şəriyyə. Təmizləyici olduğunu bildiyimiz bir şeyi tərk edib, təmizləyici olmasında şübhə etdiyimiz maddələri istifadə etmək, şəriət qaydalarından kənara çıxmaqdır. İzə alim təhədə fə iləyikə mə cəə bihi şər'u fi sıfəti tatxiril əyyən, Ən-nəcisə əvil mütənəcisə. Bu qayda ilə tanışdıqdan sonra sizə şəriətin murdar və ya murdarlaşmış şeylərin təmizlənməsi qaydalarını xatırladıram. Və inşallah ona misallar götürüləcək. Və ona keçməzdən əvvəl və qısa-qısa götürək. Yəni, müəllif rahimullah. Nəcis olan şeyləri zikr etdikdən sonra onların təmizlənmə yolunu öyrədir. Necə təmizlənmək lazımdır? Və burada şeyxin qəsdi, keyfiyyətü tatxiru əyyənət dahirə idə darat aleyh şeyu minə nəcəsət fətənəcəsət bihi və illə fə innəl əyyən nəcəsə aslan lə tatxur illə idə istəhalət. Yəni, burada şeyxin qəsd etdiyi odur ki, pak şeylərə nəcasət toxunarsa, nəcasət düşərsə, nəcasət düşdükdən sonra murdarlaşan, nəcis olan bir şeyin təmizlənməsinin yolunu deyir. Və o ki, qaldı bir şeydir, özü-özlüyündə nəcisdirsə, yəni o paklanmır, paklaşmır, istihalə olmadıqca. İstihalə nədir? İstihalə ona deyilir transformasiya, yəni onun bir haldan başqa hala keçməsi. Yəni, misal olaraq, donuz yandırılır
və torpağa çevrilir. Və onda onun hökmü olur torpaq, artıq donuz olmur. Və ona görə də alimlər bu donuz qatılan dərmanlar olsun və digər maddələr olsun, onlar haqqında deyildiyi zaman, sual verildiyi zaman deyirlər ki, əgər istihalə olubsa, yəni transformasiya olubsa, yəni o maddələr sayəsində dəyişdirilibsə, bir haldan başqa hala keçibsə, onun istifadəsi artıq caizdir. Yox, o özü qalırsa, onda əlbəttə ki, o nəcis olur, onu istifadə etmək olmaz. Deməli, təmizlənən nədir? Təmizlənən artıq o məsələlərdir ki, ora nəcasət düşüb, nə murdarlaşıb, onun təmizlənməsindən söhbət gedir. Amma bir şey özü-özlüyünə nəcisdirsə, o təmizlənmir, onun təmizlənməsi yalnız istihalə yolu ilə, transformasiya yolu ilə olur. Deməli, şeyh buyurur ki, İyələm ənə şəri ələdi arrafənə keyfə hədil ayn nəcisə, av mütənəcisə arrafnə aydan keyfiyyətə tatxirihə. Deməli, bu sözdə oxuduğumuz bu cümlələrdə bir neçə qayda var nəcasətləri təmizləmək üçün. Və birinci, qısaca olaraq yəni, izahını götürürük. Deməli, qeyd elədik ki, illə iələm ənə şəri, bil ki, şəri, şəri deyildiyi zaman qəsd olunan Allah Tealədir. Və təşri'u Allah Tealə ibədihi və Allah Tealənin də buyurulması, buyurduğu Rəbbimizin kitabından və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən alınır, götürülür. Deməli, İyələm ənə şəri ələdi arrafənə kəvnə hədin ayn necisə əv mütənəcisə. Yəni, bil ki, Allah-u Teala bizə öyrədib bir şeyin necis olmasını və yaxud da murdarlaşmasını. Yəni, necisə, yəni bir şey əslində necisdir və yaxud da özü nəcis deyil, o murdarlaşıb. Yəni, ona nəcasət düşərək murdarlaşıb. Necə ondan təmizlənmə yolunu da öyrədi. Hədə min mələ şəkkəfi şər'an və aqlən. Və burada heç bir şək yoxdur ki, bunu öyrədən bizə Allah-u Teala'dır. Həm şəriət tərəfindən bu gəlir və bir də ağıl tərəfdən də bilinir. Şəriət tərəfdən fəl-ədillətülət səyədkuruha şeyx əl-ən fi keyfiyyət tatxiril əyən mütənəccisə və inşallah burada şeyx murdarlaşan şeylərin təmizlənməsini qeyd edəcəkdir. Və o ki, qaldı ağıl tərəfdən liənnə minəl mühəllən yadlubəllahu minə ət-tətahxur minən necəsət və mə dəlikə lə yuərrifuna keyfiyyətə dəlik. Yəni, Allah-u Teala bizə öyrədib onun təmizlənmə yolunu, ondan təmizlənmə yolunu həm şəriət tərəfdən öyrədib, həm də ağıl tərəfdən də yəni, öyrətməsinə dəlil nədir? Ağıl tərəfdən belə deyir ki, Allah-u Teala bizdən nəcasətdən təmizlənməyi tələb edirsə və bununla yanaşı necə bizə ondan təmizlənmə yolunu öyrətməsin. Deməli, Allah-u Teala tələb edirsə və ondan təmizlənmə yolunu da bizə artıq öyrətmişdir. Və buna görə də əhkamları öyrənməliyik. Onun sözünə tabi olmalı, onun əmrinə riayət etməliyik. Məsdərdən götür. Məsdərdə Quran və sünnədir. Və sonra buyurur ki, فَمَا وَرَدَ فِي الْغَسْلُ حَتَّى لَا يَبْقَ مِنْهُ لَوْنُ وَلَا رِيحُ وَلَا طَعْمُ كَانَ ذَلِكَ تَطْهِيرُهُ. Əgər bir şey barəsində onun yuyulması gəlibsə, onun rəngi, qoxusu, dadı qalmayacaq dərəcədə, deməli, ondan təmizlənmə yolu belədir. Ondan təmizlənmə qaydası belədir. Misal olaraq, nəcis kimi, insan nəcisi kimi. İnsan nəcisi haqqında, yəni onun yuyulması gəlmişdir. Rəngi, qoxusu tamı qalmamalıdır. Və mə varədə fihi sab. Belə şeylər var ki, orada sadəcə su tökmək gəlmişdir. Necə ki, yerin, necasət düşən yerin təmizlənməsi haqqında suyun tökülməsi kifayət edir.
Avir raş və yaxud da su kiləmək gəlmişdir. Necə ki, hələ yemək yeməyən süd əmər oğlan uşağının sidiyinin təmizlənməsi haqqında su kiləmək gəlmişdir. İnşallah bu gələcəkdir. Avil hət və yaxud da qazılmaq gəlib. Bir vasitə olaraq təmizlənməyin vasitələrindən biri də qazılmaqdır. Necə ki, heyz qanı paltara dəydiyi zaman bu barədə gələcək. Qazılmaq gəlmişdir. Avil məs əl-ard və yaxud yerə sürtmək. Necə ki, bu barədə gələcəkdir. Ayaqqabını, necasət olan ayaqqabını yerə sürtmək. Av mücərrədül məşü fi ardın tahirə. Və yaxud pak olan yerdə sadəcə gəzmək. Və bura aiddir qadının ətəyinin o çirkabdan təmizlənməsi üçün o, ya sadəcə gəzməsi kifayət. Çünki o vaxt qadınlar yəni uzun olurdu. Bir dirsək qədər onların ətəkləri yerindən sürünürdü. Və bu barədə soruşulanda Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sonra gələn yer torpaq onu təmizləyir. Sonra buyurur ki, "Vəlim ənəl mə'u huvəl əslu fi tətəhhir nəcəsət." Yəni bil ki, nəcasətlərin təmizlənməsində əsas maddə sudur. Çünki Allah Taala onu pak adlandırmışdır. Paklayıcı, təmizləyici. Necə ki buyurur, "Ənzəlnə minəs-səmai mə'an tahur." Yəni biz göydən, buluddan tahur su, təmizləyici su nazil etdik. Yəni bu da onu bildirir ki, onunla təmizlənmə hasil olur. Yəni şeyx artıq fayda olaraq çıxardır ki, nəcasətlərin təmizlənməsində əsl olan sudur. Çünki Allah Taala onu tahur olaraq vəsf etmişdir. Və sonra buyurur, "Fələ yu'dəl ilə qeyri illə ilə təbətə dəlik anişşəri." Yəni, başqa bir şeyə biz yönəlmirik. Bu barədə Quran və sünnədə bir dəlil olmadıqca, sabit olmadıqca. Və bu barədə dəlil isticmar, məvucudul mə gəlmişdir. Yəni, su olmaqla yanaşı daşla təmizlənmək də gəlmişdir. Daşlarla təmizlənmək, su başına çıxarkən, təmizlənmək də gəlmişdir daşlarla. Deməli, bu da su olduğu halda daşlarla təmizlənmək icazəlidir. Yəni, orada şeyx qeyd edir ki, və illə fələ, əgər dəlil olmadıqca, başqa bir şeylə təmizlənməyə dəlil olmadıqca, sudan başqasına keçə bilmərik. Sonra buyurur, لِأَنَّهُ عُدُولٌ عَنِ الْمَعْلُومِ كَوْنُهُ طَهُورًا اِلَى مَا لَمْ يُعْلَمْ كَوْنُهُ طَهُورًا. Bu da nəyə görədir? Təmizləyici olduğunu bildiyimiz bir şeyi tərk edib, təmizləyici olmasında şübhə etdiyimiz maddələr istifadə etmək şəriət qaydalarından kənara çıxmaqdır. وَذَٰلِكَ خُرُوجٌ عَمَّا تَقْتَضِي الْمَسَلِقَ شَرْعِيَّ. İnsan belə etməsi, yəni təmizləyicini qoyub, tərk edib, yəni təmizləyici olmasında şək olan bir şeylərə yönəlməyimiz şəri qaydalardan kənara çıxmağımızdır. Yəni, şeyxin qeyd etdiyi məsələlərin xülasəsi, yəni nəcasətlərdən təmizlənmək üçün üç qayda keçdi. Birinci qayda odur ki, yəni Allah-u Teala, yəni şəriət nəcasətdən təmizlənməyin yolunu bizə öyrətmişdir. Nəcasəti bizə bildirməklə yanaşı, ondan təmizlənmə yolunu öyrətmişdir. İkinci, ənəl vacib aleynə vuqufi tatil əşəəl mütənəccisə alə məvvarədə bihi nas. Murdarlaşmış şeylərdən təmizlənmək üçün biz nə dəlil gəlibsə, dəlillə kifayətlənməliyik, artıq onunla kifayətlənmək vacibdir. Üçüncü isə ənəl asla fi tatirin nəcasət əlmə. Nəcasətlərdən təmizlənməkdə əsl sudur və başqasına yönələ bilməlik dəlil olmadıqca. Və sonra faydalardan götürə bilərik ki, elm əhlindən bir dəstəsi buyurur ki, İnnən nəcasətə aynun xəbifətun mətə zələt zəli hükmuhə. Yəni, nəcasət
öz-özlüyündə çirkin bir şeydir. Nə vaxt o itdirsə, artıq onun hökmü də aradan qalxır. Çünki o hədəs sayılmır. Yox təsarrufihi alə mə vərədə fi şərə və şəriətdə gələnlə kifayətlənir. Və kumnu şərə ərşədə ilələmə fəliyənəv əsrə fi tatxir və şəriətdə su ilə təmizlənməyə yönətmişdir. Çünki su daha tez təmizləyir və həmçinin mükəlləf üçün daha asandır. Və həmçinin sudan başqa şeylərlə təmizlənmə şəriətdə gəlmişdir. Bir çox hədislərdə. Və bu da onu bildirir ki, sudan başqası ilə də təmizlənmək olur. Bir neçə hədisdə buna dəlillər vardır. Amma bununla yanaşı, su ilə təmizlənmək daha əfsəldir. Sonra şeyh buyurur ki, İzə alim təhədəfə iləyəkə məcəə bihi şər'u fi tathiril əyyən ənnəcisə əvil mütənəcisə. Bu qayda ilə tanışdıqdan sonra, sizə şəriətin murdar və ya murdarlaşmış şeylərin təmizlənməsi qaydalarını xatırladıram. Bundan öncə biz götürdük, nəcis nədir, mütənəcisə nədir? Nəcis özlüyündə murdar olan bir şey deyilir, mütənəcisə sonradan murdarlaşmış şey deyilir. Yəni, özü özlüyündə pak şeydir, nəcasət düşərək, toxunaraq nəcasətləşmişdir, yəni murdarlaşmışdır. Və birinci olaraq gətirir, tathiru cildil meytəti biddibax. Leşin, ölmüş heyvan dərisinin aşlanaraq təmizlənməsi. Ölmüş heyvan dərisinin aşlanaraq təmizlənməsi. İbn Abbas radiyallahu anhümədən gələn rəvayətdə deyir ki, Səmiyyətə Rasulallah sallallahu aleyhi və səlləmə yəqul, Eyyümə ihəbin dubiğə fəqat tahur. Hər hansı bir dəri aşlandısa, artıq təmizlənmişdir. Dubiğə sözü mənası, yəni təmizlənmək, yəni aşlanmağa deyilir. Aşlandısa, hansı duzla, yəni bu təmizlənir, dəri, yəni bu formada, bu qayda ilə təmizlənirsə, artıq təmizlənmiş sayılır, yəni istifadə üçün yararlı olur. Sonra ikinci, yəni tathirul inə ilə vələqə fihil kəlb. İt yalayan qabın təmizlənməsi. Hədis gəlir. An Əbi Hurayrə radiyallahu anhu ənə Rasulullah sallallahu aleyhi ve sellemə qal Duhuru inə əhədikum idə vələqə fihil kəlbu ən yəqsiləhu səbə mərratin uləhunnə bitturab. Peyğəmbər sallallahu aleyhi ve sellem belə dediyini rivayət edir. Əbi Hurayrə radiyallahu anhu biriniz it yalayan qabını təmizləmək istədikdə onu birincisi torpaq, qalanları isə su ilə 7 dəfə yusun. 7 dəfə yuyur, birincisini isə torpaqla yuyur. Və sonra üçüncü isə gəlir, tathiru thawb idə asabəhu dəmul heydi. Heyz qanına bulanmış paltarın təmizlənməsi. Bu barədə Əsmə bint Əbi Bəkir radiyallahu anhumədən gəlir, deyir ki, Cəət imraatun ilə nəbi sallallahu aleyhi və səlləmə fəqalət, İhdənə yusibu thəvbəhə dəmul heylati keyfə tasnə fəqalə təhüttuhu thumma təqrusuhu bilməi thumma tandahuhu thumma tusalli fihi. Əsmə bint Əbi Bəkir radiyallahu anhə deyir ki, bir qadın Peyğəmbərin sallallahu aleyhi və səlləm yanına gəlib, dedi, bəzən paltarımıza heyz qanı dəyir, biz nə edək? O dedi, həmin yeri qaşıyıb, su ilə ovxaladıqdan sonra yuyub, o paltarda namaz qıla bilərsin. Və in bəqiyə bədə zəlikə əsəruhu fələ bəsə. Bundan sonra qanın paltarda qalan izinin heç bir zərəri yoxdur. Yəni bundan sonra bu forma yuyulduqdan sonra
qanın izi qalarsa, bunun heç bir zərəri yoxdur. Sonra yenə dəlil gətirir. An Əbi Hurayrə radiyallahu anhu Ənnə xovlətə binti yəsar qalət ya Rasulallah leysə li illə thubun vahidun və ənə əhidu fihi qalə fəidə tahurti fəqsili mowdi əddəmi thumə salli fihi qalət ya Rasulallah illəm yaxruc əfəruhu qalə yəkfikil mə'u və lə yadurruki əfəruhu. Əbu Hurayrə radiyallahu anhu deyir ki, Xavla binti Yəsar belə dedi. Ey Allahın elçisi, mənim yalnız bir libasım var və aybaşı olarkən, heyz olarkən həmin paltar əynimdə olur. Mən necə edim? Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Təmizləndikdən sonra qan dəymiş yeri yu, sonra həmin paltarda namaz qıl. Qadın, ey Allahın elçisi, əgər ləkəsi getməsə, Peyğəmbər sallallahu aleyhi və səlləm, su ilə yumağın kifayətdir. Onun ləkəsinin qalması sənə bir zərər verməz. Sonra gəlir dördüncü, tathiru zeyli thubil mar'a. Qadın paltarının yerlə sürünən hissəsinin təmizlənmə qaydası. عن أم والد لإبراهيم ابن عبد الرحمن ابن عوف أنها سألت أم سلمة زوج النبي صلى الله عليه وسلم فقالت إني امرأة أطيل ذيلي وأمشي في المكان القذر فقالت أم سلمة قال النبي صلى الله عليه وسلم يطهره ما بعده. إبراهيم ابن عبد الرحمن ابن عوف uşaqlarından birisinin anası Peyğəmbərin sallallahu aleyhi və səlləmin yoldaşı Ummu Sələmədən radiyallahu anhədən soruşur. Mən uzun ətəkli paltar geyinən qadınlardanam. Hərdən natəmiz yerlərdən keçirəm. Mən necə edim? Ummu Sələmə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə demişdir. Ondan sonra gələn, yəni paltarın sürtüldüyü pak torpaq onu təmizləyir. Yəni, ondan sonra gələn onu təmizləyir. Yəni, paltarın sürtüldüyü pak torpaq onu təmizləyir. Və 5-ci isə tathiru thub min bəvli sabiyyi radiyyə. Paltarın süd əmər uşağın sidiyindən təmizlənməsi. Ən Əbi Səmh xadim Nəbi sallallahu aleyhi və səlləmə qalə Nəbi sallallahu aleyhi və səlləm yuğsəlu min bəvlil cəriyyəti və yuraşşu min bəvlil ğuləm. Peyğəmbər sallallahu aleyhi və səlləmə xidmətçisi Əbu Səmh onun belə dediyini rəvayət edir. Qız uşağının sidiyi dəymiş paltar yuyulur, oğlan uşağının sidiyi dəymiş paltara isə su çiləmək kifayət edir. Yəni, orada şərt də var ki, oğlan uşağı südəmər olmalıdır. Yəni, hələ yeməyə başlamamış olmalıdır. Deməli, oğlan uşağının sidiyinin təmizlənməsi üçün su çiləməklə, yəni, şərtlər oldu ki, hələ süd əməri olmalıdır, yemək yeməyə başlamamalı və ikinci isə ən yəqnəl bol qulam yarda həfədələr yəqtəfi raş. Yox, əgər yemək yeməyə başlayıbsa, artıq yuyulması vacib olur. Deməli, qız uşağı üçün hər bir halda istəyir süd əmər olsun, istəyir yemək yeməyə başlamış olsun, onun sidiyi dəydiyi paltar yuyulur. Amma oğlan uşağında fərq odur ki, hələ yemək yeməyə başlamayıbsa, hələ süd əmərdirsə, ancaq südlə qidalanırsa, su çiləmək kifayət edir. Artıq nəsə başqa bir şey yeyirsə süddən əlavə, o da yuyulmalıdır. Və sonra gəlir 6-cı tathiru thub minəl məzi. Paltarın məzidən təmizlənməsi.
Bu barədə gəlir Səhl ibn Hənifdən. Kuntu əlqa minəl məziyi şiddətən və anaən və kuntu əkthiru minhul iqtisal fətəkartu dəlikə li Rasulillahi sallallahu aleyhi və səlləm və qalə innəmə yəczikə min dəlikəl vudu. فقلت يا رسول الله كيف بما يصيب الثوب منه يكفيك أن تأخذ كفا مما فتنضح به ثوبك حيث ترى أنه قد أصاب منه. سهل بن حنيف deyir ki radiyallahu anhu mən məzidən çox əziyyət çəkir və buna görə çox yunurdum çimirdim sonra Bu haqda Peyğəmbərə sallallahu aleyhi və səlləmə xəbər verdikdə o dedi, buna görə təkcə dəstəmaz almağın kifayətdir. Mən dedim, ey Allahın elçisi, bəs paltarıma dəyəni necə edim? O dedi, bir ovuş su alıb batan yerin üzərinə tökməyin kifayətdir. Yəni, burada da həmçinin su küləmək kifayət edir. Bir ovuş suyu götürüb məzi toxunan yerə. Deməli, fərq nədir çiləməklə yumaq arasında? Çiləmək o sadəcə suyu götürüb tökməkdir. Yəni, onu ovmadan, sıxmadan. Amma yumaq isə o deməkdir, suyu tökdükdən sonra onu sıxırsan, ovursan, ovxalayırsan. Sonra gəlir 7-ci. Tathiru əsfəlin nəl. Ayaqqabın altının təmizlənməsi. Ənəbi Səid radiyallahu anhu ənə nəbiyyə sallallahu aleyhi və səlləmə qal İzə cəə əhədukumul məscidə fəliyəqlib nə'leyhi vəliyənzur fiyhimə fəin rəə xəbəthən fəliyəməssəhu bil ardı thumma liyusalli fiyhimə Əbu Səid radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Biriniz məscidə gələndə ayaqqabısını çevirib altına baxsın. Əgər orada murdar bir şey görsə, ayaqqabını yerə sürsün və yalnız bundan sonra ayaqqabı ilə namaz qılsın. Səkizinci isə tatirul ard. Yerin təmizlənməsi. Ənə Əbi Hurayrə radiyallahu anhu qal, qamə əğrabi fəbəli fil məscidi fətənəvələhu nəz və qal ləhum nəbiyyü sallallahu aleyhi və səlləm dəuhu və həriqu alə bəvlihi səcilən min məin əv zənubə min məin fə innəmə bu'ithum müyəssirin və ləm tub'athu müəssirin. Yerin təmizlənməsi haqqında Əbu Hurayrə radiyallahu anhu deyir ki, bir nəfər bədəvi məscidin içərisinə yüngül su başına çıxdı. Bəziləri qalxıb ona mani olmaq istəyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm belə dedi, işiniz yoxdur. O işini bitirdikdən sonra oraya bir qab su dökün. Həqiqətən siz çətinləşdirən yox, asanlaşdıran göndərilmisiniz. Və innəmə əmar nəbiyyü sallallahu aleyhi və səlləm bidərk istiəcələn li taharətil ard və ləv turikət həttə cəffət və zəhəbə əthərun nəcəsəti tahurat لحديث ابن عمر رضي الله عنهما قال كانت الكلاب تبول في المسجد وتقبل وتدبر زمان رسول الله صلى الله عليه وسلم فلم يكونوا يرشون شيئا bu hadisə zamanı Peyğəmbər sallallahu aleyhi və səlləm məscidin dərhal təmizlənməsi üçün oraya su tökülməsini əmr etmişdir. Əgər həmin yer qalıb qurusaydı və nəcisdən əsər əlamət qalmasaydı, həmin yer pak sayılardı. Çünki Peyğəmbərin sallallahu aleyhi və səlləm vaxtında belə edirdilər və həmçinin şeyx dəlil olaraq gətirir ki, o vaxtı itlər məscidə girir, çıxır və o itlər ora, yəni su başına çıxdıqları zaman, yəni su çiləməzdilər. Deməli, suyun yerin təmizlənməsi, ora suyun tökməsi ilə olur. İkincisi isə onun quruması ilə də ola bilir. Yəni, o artıq onun izi itir, quruması ilə də olur. Necə ki, bundan öncəki hədisdə İbn Umar radiyallahu anhümənin hədisi də dəlalət edir ki, nəcasət özü-özlüyündə xəbis bir şeydir. Nə vaxt o itdirsə, hökmü də itir.
Sonra müəllif rahimehullah buyurur ki, Sunanul Fitra. Artıq yeni bir bölümə keçir. Fitrət sünnətləri. Yəni fitri sünnələr haqqında danışmağa başlayır. Hələlik bununla kifayətlənək. Allah təala işləyib. Yaxşısına tabi olanlardan etsin. Və sallallahu aleyhi ve sellem Muhammed ve alə alihi ve sahbihi ve sellem.